Hər vaxt xeyir olsun kanal izləyicilərimiz. Bugün Masazırda gözəl bir yerdə yerləşən mənzilimiz satışa çıxıb. Onu sizə çəkib təqdim edirəm. Mənzilimiz neçə mərtəbəlidir? Dörtlü, üçlü konsept var. Başa düşdünüz? 5-in 4-cü mərtəbəsidir. Tam radnoy 3 otaqdır. Bütün əşyalarla bir yerdə yəni satılır. Münasib, çox münasib qiymətə deyilir. Masazırda ikinci arazının arxasında yerləşir. Yeri də çox gözəl yerdədir. Bu gördüyünüz kimi geniş bax belə dəhlizi. Dəhliz vasitəsilə də otaqlara bölünür. Dəhlizimizin sağ tərəfində sanitar qovşağımız yerləşir. Maşallah da genişdir. Asma tavanla gördüyünüz kimi. Bütün bax gördüyünüz hər bir şey qalır. Əşyalı satılır. Evimiz də 85 kvadratdır. Bir daha dediyim kimi radnoy 3 otaqdır. Gördüyünüz kimi dəhlizimizin bax belə girdikdə belə geniş qonaq otağımız. Gördüyünüz kimi geniş. Bax gördüyünüz bu divan, kreslo hamısı da qalır. Oturacağı zal vasitəsilə otaqlara bölünür. Qonaq otağımızın sağ tərəfində geniş belə mətbəximiz. Mətbəximizi də gördüyünüz kimi xaladenlik, paltar yuyan hamısı qalır gördüyünüz kimi. Bax görsən hamısı da maşallah olsun bahalı əşyalardır. Bax gördüyünüz kimi xaladenliyimiz də yəni bahalıdır. Mətbəximizin eyvana çıxışı gördüyünüz kimi, o gördüyünüz binaların yanında Dinan Parkdır. Onun yanından yəni 200 metrliyindədir. Kombi sistemi, hamısı qayda, qazı işığı, kombi sistemi hamısı da qaydasındadır. Qonaq otağımızın da pəncərəsi var. Bu da qonaq otağımızın gördüyünüz kimi belə yığıb var. Bu isə digər belə bir yataq otağımız. Radnoy 3 otaqdan ibarətdir. Bu da qonaq otağımızın pəncərəsidir. Öz həyətinə baxır. Bu isə digər bir yataq otağımız. Bax gördüyünüz kimi, bir daha dediyim kimi, bütün bu əşyalı pərdələrinə kimi qalır. Evimizin kvadratı, bir daha dediyim kimi 85 kvadratdır. Qiyməti 115 min manatı deyilir. Real alıcılara indirim olacaq. Sağ olun, var olun. Kanala abunə olmağı unutmayın ki, yeni-yeni belə evlər çıxsa baxa biləsiniz.